Həftə sonu dağlıq ərazilərə qar yağışı ilə bağlı olaraq paytaxt sakinlərinin bir çoxu Quba, Qusar və İsmayıllı Qəbələ istiqamətlərinə səfərlər etmiş və bugün axşam radələrində paytaxt istiqamətlərində qayıtmaları səbəbindən adı çəkilən yollarda müəyyən sıxlıq müşahidə edilmişdir. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsi məlumat yayıb. Bildirilib ki, hazırda Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən əlavə qüvvələrdə qeyd olunan ərazilərə cəlb edilmişdir. Qısa müddətdə hərəkət tam bərpa ediləcəkdir. Qeyd olunan yolda sıxlığın yaranma səbəbi nəqliyyat vasitələrinin çoxluğudur. Başqa hər hansı bir hadisə baş verməmişdir.